Əmək şəraiti zərərli və ağır işlərdə çalışanlara daha tez əmək pensiyası hüququnun verilməsi nəzərdə tutulur. Yəni, onlara daha tez pensiyaya çıxma imkanı veriləcək. Belə bir yanaşma pensiya qanunvericiliyində nəzərdə tutulan dəyişikliklərdə öz əksini tapır. Ağır işlər deyərkən hansı sahələr nəzərdə tutulur və onların minimum pensiya kapitalı nə qədər olmalıdır? Bəzi kateqoriyadan olan vətəndaşların pensiyaya çıxma imkanı asanlaşacaq. Bu, xüsusi şəraitdə fəaliyyət göstərən şəxslərə şamil olunacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dövlətə təklif etdiyi layihədə əmək şəraiti zərərli və ağır işlərdə azı 12 il 6 ay çalışan kişilər və azı 10 il çalışan qadınların pensiya yaş həddinin 5 il azaldılması nəzərdə tutulur. Buraya məsələn misal göstərmək olar ki, dağ mədən işlərində çalışanlar, kimya sənayesində çalışanlar, metallurgiya, ağır sənaye sahələrində çalışanlar həmin siyahıda öz əksini tapmışdır. Digər dəyişiklik bu kateqoriyadan olan vətəndaşların pensiya kapitalının əhəmiyyətli dərəcədə azaldılması məsələsidir. Hazırda həmin şəxslərdən, kişilərdən 39.600 manat pensiya kapitalı, qadınlardan isə 44.400 manat tələb eləyiriksə, təklif qəbul olunarsa, bu rəqəm 28.800 manata enməsi gözlənilir. Bütün bu dəyişikliklərin fonunda 9.1-ci maddə üzrə güzəşli şərtlərlə pensiya hüququ olan şəxslərin, deməli məsələn misal üzərindən izah etsək, 60 min kapital toplamış bir şəxs əvvəllər 300 manat pensiya məbləği alırdısa, təklif qəbul edilərsə, deməli həmin şəxslərə təyin olunan pensiyanın məbləği 420 manata yüksələcəkdir. Pensiya təyin edilərkən həm pensiya kapitalının, həm də ümumi stajın eyni anda tələb olunması zərurətinin aradan qaldırılması da təklif edilir. Bu halda isə həmin vətəndaşlara pensiya kapitalı üzrə 30%-lik güzəşt olunacaq. Mövcud pensiya kapitalını nəzərə alsaq, təxminən həmin şəxslərə 10.000 manatlıq bir güzəştin tətbiq edilməsi anlamına gəlir. Və nəticə itibarilə həmin vətəndaşlarımız üçün tələb olunan pensiya kapitalı əvvəlki dövrlə müqayisədə daha az olacaq. Bu imkan verəcək ki, həmin şəxslər artıq daha aşağı məbləğdə pensiya kapitalı ilə pensiya çıxma imkanı qazansınlar. Pensiya kapitalı və iş stajı ilə bağlı tərəflərdən biri yerinə yetirdiyi halda artıq həmin şəxsin pensiya çıxmaq imkanı olacaq. Layihə hazırda müvafiq icra hakimiyyəti orqanları ilə müzakirə mərhələsindədir. Aynur Etibar qızı, Vüqar Məmmədov, Şəlalə Şirinova, İqtisadi Zona.